Karpaçayın suları minillərdir ki, bu torpaqlara can verir. Gümüşlü gölü kəndin təkcə təsərrüfat suyunu olan tələbatını ödəmir. Həm də bura Muxtar Respublikanın enerji potensialının ödənilməsində əhəmiyyətli rol oynayır. Gümüşlüdə insanlar daha çox təsərrüfatla məşğuldur. Bərəkətli torpaqlar, zəhmətkeş insanlar, ailə dəyərlərinə sadiqlik burada geniş təsərrüfat ənənələri formalaşdırır. Saf təbiəti, geniş turizm potensialı, kənd təsərrüfatı imkanları ilə seçilən Gümüşlü kəndi diyarımızın müasir kəndlərindən.